Bura deməli nə Sabirabad rayon Moranlı kəndin yoludur, nə də başqa ərazidir. Bura Şirvan şəhərində neft şəhəri olan bazarın, köhnə bazarın yoludur. İndi ortaya bir sual yaranır. Neft şəhərinin bazarının yoluna baxın ay camaat. Analoq olmayan bir inşaat. Baxın. Deyə bilmərəm bunu indi hansı elətdirəcək, məmur elətdirəcək, ya digərlər elətdirəcək başa düşdüm. Amma yenə də xahiş olunur ki, Şirvan şəhər icra hakimiyyətinə müraciət olunur ki, o yardım əli üzü bir atın, bu qrəbillərdən, yatdan bir alğa bir maşın verin. O kamazlara yığıb daşıyırlar ha. Ondan bir maşında bir iki maşın gətirin. Boşaldın bura, bu yolu buranı düzəldin. Ərazi sizindir. Hara gedək, yəni ərazi sizindir. Cəmaatın problemlərinə baxın. Bax neçə vaxt o daşın bir kamazın gətirin yolun qrəbilin boşaldın bura, buranı düzəldin. Elə bil yəni ki, Bangladeşin yoludur. Yəni bu heç yerdə belə yol yoxdur.